Bu gün Gəncə Ağır Cinayətlər Məhkəməsində Toğuz rayonunun Donar quşu kəndində qətli edilən Azeyxan Nərmin Quliyevanı öldürməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Gəncə şəhər Nizami rəva məhkəməsinin inzibati binasında Hakim Dadaxımanovun sədrliyi ilə keçirilən prosesdə Nərminin anası Aynurə Quliyeva ifadə verib. Aynurə Quliyeva ifadəsində hadisə baş verməzdən əvvəl İlkin Süleymanov ilə aralarında heç bir şəxsi davət olmadığını deyib. Buna baxmayaraq İlkin Süleymanovu təqsirli bildiyini açıqlayır. Daha sonra Aynur Əquliyeva hakimin suallarına cavablandırır. Bu zaman onun emosional davrandığı əsas gətirilərək prosesin təxir salındığı elan olunub. Məhkəmə istintağı sentyabrın 8-də davam etdiriləcək. Xatırladaq ki, 2019-cu ilin noyabrın 19-undan itkilmişən Tovuz rayonunun Donar Quşçu kənd sakini 10 yaşlı Nəriman Quliyevin qətlə yetirilərək candırılma näşə 2020-ci ilin yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq-əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təhrifəsalmaz istintaq hərəkətləri və əmək intaqılış tədbirləri nəticəsində bu ağır cinayət törətməkdə şübhəli bilinən Donlar qəsəbəsi sakini, 1973-cü il təvəllüdü Üseymanov İlkin İbrahimov oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilir. Məhkəmə tibbi məhkəmə biologu, məhkəmə cinayət ekspertizaları təyin edilir və digər zəruri istintaq hərəkətləri aparılır.